Salam, xəbərin brendi günün trendi efirdədir. And içirik ki, şəhidlərin ölməz ruhuna sadiq qalaraq qanunun keşiyində duracaq. Cinayətkarlığa qarşı mübarizədə qətiyyətli və cəsarətli olacağıq. Bugün polis günündə gənc polislər belə and içdi. And içirik ki! Şəhidlərimizin ölməz ruhuna sadiq qalaraq qanunun keşiyində duracaq. Cinayətkarlığa qarşı mübarizədə qətiyyətli və cəsarətli olacaq. Azərbaycan Respublikasının müstəqilliyinə vətənimizin bölünməz bütünlüyünə Azərbaycan xalqının namus və şərəfinə uzanacaq əllər qarşısında mətanətlə dayanacağıq. Bugünədək işğaldan azad edilmiş ərazilərə, başqa vətəndaşa məxsus mənzildə müvəqqəti məskunlaşmış 185 ailə, 664 nəfər köçürülüb. Bu barədə APIA Qaçqınların və Məcburi Köçkünlərin İşi üzrə Dövlət Komitəsindən məlumat verilib. Qeyd edilib ki, keçmiş məcburi köçkünlər yalnız qeydiyyatda olduqları şəhər, rayon, kənd və qəsəbə üzrə daimi yaşayış sahəsi ilə təmin edilirlər. Gənclik Mall Ticarət Mərkəzində həyəcan siqnalı verilib. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları işçiləri təhlükəsiz şəkildə təxliyə ediblər. Bütün bunlar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti və Dövlət Yanğından Mühafizə Xidmətlərinin birgə təşkilatçılığı ilə Bakı şəhəri Nərimanov rayonu Fətəli-xan Xoyski küçəsi 14 ünvanında fəaliyyət göstərən ticarət mərkəzində fövqəladə hallar zamanı davranış qaydaları və təxliyə mövzusunda təlimində baş verib. Yekaterinburqda alver edən miqrantlar həbs olunduqdan sonra satdıqları meyvə-tərəvəzi ruslar pulsuz daşıyırlar. Мы без этого, вы видите, что нас никто, они стоят, то есть они, никто, извините, мы бы так не рискнули. Rusiyada xüsusi xidmət orqanları daha bir Azərbaycanlını saxlayıb. Bu barədə RBK məlumat yayıb. Qeyd edilib ki, o Sankt-Peterburq şəhərindəki evinə silahlı basqın edilərək tutulub. 32 yaşlı Azərbaycanlının Amurov Qrup MMC-yə rəhbərlik etdiyi bildirilir. Mənbənin yazdığına görə o 46 milyon rubl, yəni 997 min manat məbləğində dələduzluqda şübhəli bilinir. Polisin məlumatına görə iş adamından axtarış zamanı 175 min rubl, 3800 manat yəni və 500 dollar götürülüb. İyunun 29-da saat 21 radələrində 20 yaşlı Könül İbrahimova yaşadığı Binəqədi rayonu Xocasən qəsəbəsində şəhid ailələri və qazilər üçün inşa edilmiş şəhərcikdəki binanın 8-ci mərtəbəsindən yıxılaraq dünyasını dəyişib. Gənc qız bir neçə ay əvvəl ailə həyatı quraraq həmin binaya köçürmüş. O, vətən müharibəsi qazisi olan şəxslə evlənib, iddialara görə Könül İbrahimovanın əri daha əvvəl başqa qadınla ailəli olsa da, sonradan xanım onu tərk edib. Qazinin Könüllə Asan Xidmət Mərkəzindən nikah mərasimindən çəkilmiş görüntüləri sosial şəbəkələrdə geniş yayılıb. Qafqaz Info xəbər verir ki, bir çox sosial şəbəkə izləyicisi Könülün yeni qurduğu ailədə problemlərin olduğunu, onun zorakılıqla üzləşdiyini iddia edirlər. Baş vermiş hadisə ilə bağlı hazırda Binəqədi rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, ilkin məlumat Könül İbrahimovanın ehtiyatsızlıqdan yıxılaraq öldüyü bildirilib. Hadisənin dəqiq səbəbi aparılan araşdırmanın yekununda müəyyənləşəcək.
Türkiyəli iş adamı Acun Ilıcalı İstanbulda hakim qarşısına çıxıb. O TV8 və X-də yayımlanan futbol oyunları zamanı qanunsuz mərc reklamlarının efirdə görünməsi ilə bağlı açılan istintaq çərçivəsində ifadə verib. Məhkəmədə danışan Acun Ilıcalı bu vəziyyətdən dərin narahatlıq keçirdiyini bildirib. Çox məyusam və ürəyimdə böyük acı hiss edirəm. Uzun illərdir televiziya sahəsində çalışıram. Belə bir hadisə ilə gündəmə gəlmək istəməzdim deyə Acun bildirib. Burada olmaktan dolayı son derece rahatsızız. Son derece üzgünüz. En ufak bir şekilde yani hiçbir kuruş gelirimiz olmayan, hiçbir suçumuz olmayan, hiçbir menfaatimiz olmayan bir konuyla ilgili suçlanıyoruz. Ötən gün İspaniyanın Kataloniya əyalətində meşə yanğınları başlayıb və təxminən 6500 hektar ərazi külə dönüb. Güclü yanğın nəticəsində 2 nəfərin meyidi tapılıb. Bildirilib ki, həyatını itirən şəxslərdən biri fermer, digəri isə onun işçisi olub. Onlar yanğın baş verən meşə ərazisindəki fermadan qaçmağa çalışdıqları zaman həlak olublar. Hadisə bölgədə son illərin ən ciddi meşə yanğınlarından biri kimi qiymətləndirilir. Yanğının miqyası və sürəti səbəbindən fövqəladə vəziyyət elan edilib. Azərişıq Açıq Səhmdar Cəmiyyəti regionların elektrik təsərrüfatının yenilənməsi işlərini Ağdaş və Göyçay rayonlarında da davam etdirir. Ağdaş şəhərində 0,4 və 10 kilovoltluq dayaqlar yenilənir. 10 kilovoltluq müasir özünü daşıyan izolyasiyalı naqillər çəkilir. Şəhər ərazisində həm də 6 yeni kompleks transformator məntəqəsi quraşdırılacaq. Sürətli iş gedir, bu cəmaatı da ruhlandırır, görülmüş işlər. Gələcəkdə bu görülən işlərin nəticəsi gözəl olacaq. Ağdaşın indən sonra bəlkə bir 50 ildə enerjiya tələbatını təmin edəcək bir şəbəkə yaranacaq. Bakının Xətai rayonunda NZS qəsəbəsi kimi tanınan ərazidə sakinlər çirkab suların küçələrə, hətta evlərə dolduğunu bildirir. Baxın qardaş, NZS qəsəbəsində Sabxozmanız mənzil 3-də kanalizasiyadır. Bu tərəfi gözləmişsə, lük buradadır. Buradan evin altına dolur, gedir. Başa kimi buradan keçmək də mümkün deyil. Bu ətrafdakı evlərin hamısına, padvallarına su dolubdur. Quruma da müraciət edirik. Qurum maşın yollamır, ancaq məftillə də asmır bunlara. Dirənçi uşaqlar yolda sürücülərə belə problem yaradır, izləyək. Bırax Əlvi, getməliyik, sırtafor yaşıldır. Əlvi bırax. Çəkirəm sizi. Yox, niyə bunları paylaşacam ki? Niyə gəl bunlar xırdalandan yığışdırmırlar ki? Bırax Əlvi, getməliyik, sırtafor yaşıldır. Əlvi bırax. Bakıda mini marketlərdən birindən alınan təndir qrilinin içindən qurd çıxıb. Bu haqda sosial şəbəkələrdə paylaşılan videonu sizə təqdim edirik. Füzuli rayonu Bəhmənli kəndinin sakini Ayşən İsmailova adlı tamaşaçımız qaynar xəttimizə müraciət edərək bildirir ki, bir həftəyə yaxındır həyətyanı sahəsini su basıb. Baxın, mənə dəymiş ziyanlar. 5-6 gündür ki, gəlib bu su basıb mənim həyətyanı sahəmi. Bu kuxmamındır. Bütün hər tərəfi göstərirəm. Hələ bura təzə quruyubdur. Baxın. Orada suların hamısı gəv tökülmüşdü bura. İndi hələ quruyub. O bütün sahənin hamısı mənim evimə gəv suyu. Füzuli rayonun Bala Bəhməni kəndində. Qaldığım bax su hövzəsi budur. Bax evimin ətrafları. Bakının mərkəzində səkilərin zəbt olunması hamıya tanış mənzərədir. Bu haqda paylaşılan çoxsaylı videolardan birini sizə təqdim edirik. Xırdalan şəhərində işıqfor aşmaq üzrədir. Hələ nə qədər ki, yoldan keçənlərin başına düşməyib, vaxtında düzəldilsə əla olar. Xırdalan Brendimolun yanı svetofor artıq aşmış vəziyyətdə demək olar.
Dəniz mövsümü başlayıb. Elə mövsümlə dəniz sahilinin çirkləndirilməsi problemi də aktuallaşıb. Başlandı bax bu dəniz sezonu. And ola bizi yaradana. Çıxanda yəni Allah mənə o gücü, qüvvəti verib. Bax bunu götürüb aparacağam müsabiqəyə. Bakı Slavyan Universitetinin məzun günündə rektor Anar Nağıyevin tələbələrlə rəqsi maraqla qarşılanıb. Məhz bu videoyla bugünü günün trendini yekunlaşdırırıq. Qaynar xəttimiz 051 583 2408 24 saat aktivdir. WhatsApp üzərindən müraciət edə bilərsiniz. Sizi maraqlandıran və narahat edən məsələləri özünüz çəkin, bizə göndərin. Biz də işıqlandıraq, hamı görsün. Yenidən görüşərik, vədimizə sadiq olaq.